Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Rusiyanın Yekaterinburq şəhərində iyunun 27-sində hüquq-mühafizə orqanlarının Azərbaycanlı əsilli şəxslərə qarşı həyata keçirdiyi hücumda və soydaşlarımızın qətlində iştirak etdiyi ehtimal edilən polislərin fotoları dərc edilib. Xəbər verilir ki, bu barədə Evacuation Telegram kanalı məlumat yayıb. Qeyd olunub ki, həmin polis zabitləri Viktor Poznyak, Nikolay Paçayevets, Rafael Xamildolun və Aleksandr Smirnixdir. Məhz bu şəxslərin ölüm nəticəli hadisədə vəzifə səlahiyyətlərindən sui-istifadə etdikləri və buna görə məsuliyyət daşıdıqları qeyd olunur. Xatırladaq ki, iyunun 27-si səhər saatlarında Rusiya Federal Təhlükəsizlik Xidməti Yekaterinburqda azərbaycanlıların yaşadığı evlərdə əməliyyat keçirib. Əməliyyat zamanı 2 nəfər öldürülüb, bir neçə nəfər isə xəsarət alıb. Həlak olan şəxslərin tanınmış jurnalist Seyfəddin Hüseyninin qardaşları Hüseyn və Ziyəddin oğlu olduğu bildirilir. Onların nəşləri iyunun 30-da Bakıya gətirilib, ekspertiza olunub və iyulun 1-də Ağcabəddə dəfn edilib.